Azərbaycanda sabah gözlənilən hava şəraiti açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, martın 19-da Bakıda və Abşeron yarımadasında havanın dəyişən buludlu olacağı, ara bir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Gecə və səhər bəzi yerlərdə duman olacaq. Mülayim şimal-qərb küləyi əsəcək. Gündüz cənub küləyi ilə əvəz olunacaq. Havanın temperaturu Bakıda və Abşeron yarımadasında gecə 5-7 Gündüz 10-12 dərəcə istil olacaq. Atmosfer təzyiqi 755 mm civa sütunundan 761 mm civa sütununa yüksələcək. Nisbi rütubət gecə 70-80, gündüz 50-55% təşkil edəcək. Martın 19-da Azərbaycanın bəzi rayonlarında yağış, dağlıq ərazilərdə qar yağacağı gözlənilir. Ayır-ayrı yerlərdə duman olacaq, şərq küləyi əsəcək. Havanın temperaturu gecə 2-7 Gündüz 13-18, dağlarda gecədə 1-6 dərəcə isti, yüksək dağlıq ərazilərdə 3-5 dərəcə şaxda, gündüz 7-12 dərəcə isti olacaq. Tibbi meteoroloji proqnoza gəlincə isə martın 19-unda Abşurun yarımadasında meteoroloji amillərin zəif məmnuniyyət tərəddüdü gözlənilir ki, bu da meteo həssas insanlar üçün əsasən əlverişlidir.